Dondan dona girerik, sevilerik, severik. Milyon hayata gelip, milyon defa ölerik. Dondan dona girerik, sevilerik, severik. Milyon hayata gelip, milyon defa ölerik. Ben ölmek bir oyundur, her görüş bir oyundur. Her tebessüm bir sual, hem ayrılık hem hüsran. Küçe öz adını elə gördüyünüz bu kərpiclərdən götürüb. El arasında bura 4-də kirpiç nə, 4-cü kərpiç küçəsi deyərdilər. 1913-cü ildə bu küçədə dəmirçi İsmail kişinin ailəsində 3-cü oğlan evladı dünyaya gəldi. Mahsi atamın adı nədən bilir bu? Tez ol, yaz! Yazırım. Böyük oğlun adı Ağaverdi, Mirzə Ağa və 3-cünü Novruz bayramı ərəfəsində dünyaya gəldiyinə görə o 1913-cü il mart ayının 21-də dünyaya göz açmışdı. Əvvəlcə Novruz Əli adlandırmaq istəyirdi, amma sonra yaxın qohumlardan birinin şərəfinə adı dəyişərək Əli Ağa adını verdilər. Salam, hər vaxtınız xeyirli olsun, əziz sirdaş həvəskarları. Bugün Azərbaycanın görkəmli sənət ustası, həqiqətən sənətdə böyük zirvələr fəth etmiş Əli Ağa Ağayev haqqında verilişə baxmağa dəvət edirik. Həqiqətən böyük və çox gözəl sənətkarımız haqqda çox gözəl məlumatlarımızla sizin də bölüşmək istərdik. Bu məhəllədə qeyd etdiyimiz kimi o dünyaya göz açıb və ehtimal ki 50-ci illərin sonlarına qədər burada yaşayıb. Yaxınlıqda olan məktəbə gedib. Bir qədər sonra biz həmin məktəbi də sizə göstərəcəyik. Biz bu görkəmli şəxsiyyət haqqında məlumatlarımızla sirdaş olaraq sizinlə bölüşəcəyik. Yazırlar ki, həyat gözəldir. Əlbəttə gözəldir. Ancaq çətinliyi də var. Kim deyir ki, yaşamaq asandır, gözünün içinə qədər yalan deyir. Hörmətli kolleqalar, əziz jurnalistlər, hörmətli aparıcılar və Əli Ağa haqqında veriliş hazırlayanlar, ailəsinin qızı Gülçin xanımın xahişini sizə yetirmək istərdim. Bəzi mənbələrdə onun adını Əli Ağa, digərlərində Əli Ağa deyə bir yerdə yazırlar. O Əli Ağadır. Gəlin onun ruhuna hörmətlə yanaşaq. Böyük sənətkarımızın keçdiyi həyat yolu haqqında sirdaşın buraxılışı davam etməkdədir. 44 nömrəli məktəb. Ehtimal ki, 1923-cü ildə təxminən 10 yaşı olanda birinci sinifə məhz bu məktəbdə gəlib. 7 sinif oxuduqdan sonra məktəbdəki təhsilini yarımçıq qoyaraq Paris Komunası adına gəmi təmiri zavoduna işə düzəlib. Biz təxminən həmin zavodun da yerini sizə göstərəcəyik. Natamam orta təhsil almasına rəğmən, artıq məktəb çağlarından onun fitri istedadı və müəyyən komik rollara olan münasibəti onu fərqləndirməyə başlamışdı. Bir qədər vaxt keçəcək və Əli Ağa haqqında böyük sənətkarlar yüksək fikirlərlə fikir söyləyəcəklər. İstəyirsən ömrü boyu mazul içində yaşanırsan, pis həkimdənsə hambal olmaq yaxşıdır. Ay, məndən olun, mənə oxşamayan. Neylə məşğul olacaqsan? Qapı-qapı gezib film düzəldəcəksən? Gözünü çəkəcəksən cəmaatin əlinə? Əli Ağanın atası Məşəd İsmailın 5 mərtəbə tərəfdə. Ehtimal ki, Balaxanski şosse tərəfdə dəmirçi emalatxanası var idi. Onunla yanaşı emalatxanalardan biri Süleyman Rüstəmin atasına mənsub idi. Əfsuslar olsun, amma 1918-ci ilin mart hadisələri zamanında məhz 5 mərtəbə yanında olan güclü atışmalar nəticəsində həm Süleyman Rüstəmin atası, həm də Əli Ağanın atası Məşəd İsmail həlak olurlar. Uşaqlar yetim qalacaq, çətinliklə böyüyəcəklər.
Sağ ol balaca. Salam usta. Tanımadın? Hardasa görmüşem. Üzüm tanış gelir ama bu üzümdeki çapık. Benim de Röşen. Al içişin oğlu. Röşen. Benim en yakşı dostumun oğlu. Gel bir seni kucaklayayım. Gideyim ben. Sağ ol. Telesirem. Atam vesiyet edeyim ki sana deyim. Mene iti bir kılınç lazımdı. İntikam almak için. ...2000'ci illərin əvvəllərinə qədər yeni bulvarımızın yerində, yadınıza gəlirsə, Paris Komunası adına gəmi təmiri zavodu var idi. Təxminən bulvarın düz qarşısına qədər böyük bir ərazini əhatə edirdi. Bir çox insanlar burada həyata vəsiqə almışdılar. 1930-cu ildə Əli Ağa Ağayev bura kurslara gəlir. 2 illik kursları bitirdikdən sonra elə həmin gəmi təmiri zavodunda o 7-ci dərəcəli çilingər vəzifəsində işə düzəlir. Əmək fəaliyyəti ilə yanaşı o müxtəlif dərnəklərdə iştirak edir. Müxtəlif dərnəklər o zaman hədsiz dərəcədə dəbdə idi və bu dərnəklər onun fitri istedadını üzə çıxarırdı. Biraz keçəcək və Əli Ağa Azərbaycanın məşhur sənətkarlarından birinə çevriləcək. Yox. Gerek ben de bir karara gelen. Paris Komunası adına gemi təmiri zavodunda fəaliyyət göstərən teatr truppaları burada dənizçilərin mədəniyyət evində tamaşalarını burada göstərirdi. Məhz burada o Hacıqara tamaşasında Hacıqara rolunu ifa edir. Böyük Azərbaycan komik ustası Mirzağa Əliyevi burada tamaşaya dəvət edir. Mirzağa Əliyev Əli Ağanın dəvətini qəbul edir, ona tamaşa edir. Tamaşaya baxdıqdan sonra bura sənin üçün balacadır. Sən artıq böyük səhnələr üçün yaranmışsan deyə söyləyir və buranı tezliklə tərk etməlisən. Elə belə də olur. Gənc tamaşaçılar teatrı, lap erkən dövrlərdə 1926-cı ildə fəhlə teatrı, sonraki dövrlərdə fəhlə uşaq teatrı kimi fəaliyyət göstərməyə başlayır. O zaman onların bir binası da yox idi, müxtəlif yerlərdə tamaşalar hazırlayırdılar. Bu teatrın fədailərindən və ilk pionerlərindən bir neçə şəxsi sizə söyləmək istərdim. Ağdaş Qurbanov, Süsən Məcidova, Məmməd Ağa, Dadaşov və başqaları və bir də Cavahir xanım İskəndərova. Çox gözəl və çox qeyri-adi bir xanım idi və bu gözəllik Əli Ağanın gözündən qaçmamışdı. Onların arasında münasibət yaranır və 1939-cu ildə onlar ailə həyatı qururlar. Bu izdivacdan onların iki evladı dünyaya gəlir, Vaqif və Gülçin. Evladlarının tərbiyəsi ilə məşğul olan Cavahir xanım teatrı tərk etmək məcburiyyətində qalır. Əli Ağa isə tamaşalarını davam etdirir. 1936-cı ildə onlara bu bina verilir və burada teatr fədailəri, o cümlədən Əli Ağa Ağayev görkəmli obrazlarla insanların yaddaşına yazılır. Buraya geldiğinim sana. Ağız, ben yeni baltamı değiştirdiğimle konar gelir, yengamı mı? Her defa bizim tamaşağın tarihin kimden asıl olur? Ağız, sen ne diyorsun lan? Ayşe. Erle ulu ağız mısın? Ayşe. Hiç olmasa Fizuli'ye mani olma. Ye yerine Fizuli şimdi. Mene gülmeyin. Arvadımı kaytar neyle. Ben her yerde bir yavruyum. Siz laf ağ elədiniz ha. Yaxşı küçük. Sənin də ağzını bağlamağa məndə qıfıl tapılar. ...1936-cı ildə Əli Ağa Gənc Tamaşaçılar Teatrının səhnəsində özünün ilk rolunu ifa etdi. Tarix bu əsərin adını da yadında saxlayıb. Jules Verne'nin məşhur Kapitan Grant'ın Uşaqları
əsərində uçsuz alim Jacques Paganel obrazını yaratdı. Əli Ağanın komediya olan münasibətini nəzərə alaraq bu rolun nə dərəcədə uğurlu olmasını biz indi yalnız təsəvvür edə bilərik. 1961-ci ilə qədər bu səhnədə bir-birindən parlaq obrazlar yaradan Əli Ağaya görə insanlar məhz bu teatra, tamaşalara təşrif buyururdular. 37-ci il repressiyaları dövründə Əli Ağanın böyük qardaşı Mirzə Ağanı da həbs etmişdilər. Həmin hadisədən bir neçə il sonra burada səhnədə Əli Ağa bir gecəni idarə edir. Gecə Mircəfər Bağırovun çox xoşuna gəlir. Xüsusilə Əli Ağanın işini o çox bəyənir və onu yanına çağırdırır. Əli Ağa qorxuya düşür. Görəsən bu onun qardaşının həbs olunması ilə bağlı deyil ki, görüşdən o sevinclə qayıdır. Çünki Əli Ağanın işi Mircəfər Bağırovun çox xoşuna gəlmişdi və onu xeyli tərifləmişdi. Hətta Fəxri adının olub-olmadığını da öyrənmişdi. Bunun olmadığını deyəndə xeyli təəccüblənmişdi və məhz buna görə 1943-cü ildə Əli Ağaya 30 yaşı olarkən əməkdar, 11 il sonra xalq artisti Fəxri adı verildi. Ona hətta SSR-i xalq artisti adı da vermək istəyiblər, amma bunun üçün hökmən bir şərt var idi. O, Komünist Partiyasının üzvü olmalı idi. Bu, Əli Ağanın əqidəsinə uyğun deyildi deyə o bu məşhur addan vaz keçməli olur. Yo, hələ şey olar. Evdə oxuyayım ha. Hələ şey olmasın. Mən gələk yanında olam ki, orada əsərdə gülməli yerlər var. O gülməli yerləri gələndə, mən özüm onu bax, sən üçün gələk oynayam. Sən də güləsin. Haa, lezzet onda dönməli. Mən deyilə sədri, bilirsən, o kəndirdən isti çörək şərə, xaş xaşlıdak diyə, onun motal fəndiyinlə yəndə necə olur? Dad bəni, bu da elə bir şeydir. Onda belə deyək də, sabahları səhərin gözü açılmamış, mən sizdə, gəlim sizdə. Axın, mən sizə elə bir söz demədim. Demədim? Gözünüz qulaqlarım səhvəşdi. Hə, ola bilər. Amma eşitmişəm ki, sizinə daş qoy. Deyiblər mənəyə yaxşı yoldaşlar. Sizin yoldaşınız yaxşı nöratda pişirir. Var indi, var indi. Bəli, pişirir. Əli Ağa qayğıkeş idi, möhlətkeş idi və yaxşı ailə başçısı idi. Yeməkdən yaxşı başı çıxırdı. Plovun ən azı 5-6 növünü gözəl pişirməyi bacarırdı. Bu nə plovdur? Yağ getir. Plov pişirmək də bilmirsən. İlk filmi 1955-ci ildə çəkilən Görüş filmi idi. Harda aş, şixəli orada baş. Onun bu bacarığından rejissor Tofiq Tağızadə də bacarıqla istifadə etmişdi. Bax, kebab üçün bu ətdən pişirmək lazımdır. Hay hay, cəmaat elə başa düşür ki, kebab pişirmək asan işdir. Bu sizin işi kərtop soymaq deyil, ha? Şixəldə nə əcəb bugün? Bilmirsiniz, ay qızlar, kebab ilə gəlib və kebab. Hər yerdə, aş, şixəli orada baş. Bax, kebab üçün bu ətdən doğramaq lazımdır. Bu nə pomazordur? Vay, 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 bunu xəşini çıxır ki. Yenirsən, xırda doğra, xırda xırda. Nə pişirirsən? Qorma. Hə, yaxşıdır. Zəfəran yaddan çıxmasın. Hə, bəh, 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 bəh. Nazik yay, nazik, nazik. Sizin kalkonda məşhur bir pambıqçı da var. O şonkət qurbanıvadır. Biz öz hədiyəmizi ona təqdim edirik. Yavaş ay Səlim, əriyəqə dolaq. Səlimin at, hədiyə verirlər, gəl dalınca, gəl. Hədiyə? Mən sizi ürəkdən təbrik edirəm. Çox sağ olun. Təbrik edirəm. Paltar size çok yakışı yaraşır. Lap özbeye okşuyorsunuz. Bu ne plovdu? Plov pişirmeyi de bacarmışsın. Yağ getir. Ne? Yağ getir. Yakışı. Görüş filmi hakkında maraqlı epizodlar
yadıma düşür. Həmin o çaya yıxıldığı epizodu xatırlayırsınız?